Salam, Real Intervyu efirdədir. Bugündən etibarən Azərbaycan Respublikası ərazisində peşə təhsili üzrə müəssisələrə tələbə qəbulu həyata keçirilir və tələbə qəbulunun keçirilmə mərhələləri, eləcə də bu proseslə əlaqəli olan digər məsələləri peşə təhsili üzrə Dövlət Agentliyinin direktoru Ceyhun Kərəmovla müzakirə edirik. Ceyhun müəllim, xoş gəlmişsiniz studiyamıza. Təşəkkür edirəm. Bugün iyunun 29-dan etibarən qeyd etdiyimiz kimi artıq bu prosesə start verilir. Ceyhun müəllim, əvvəlcə istərdik bilək, bax, bu ilki proses ötən ilki proseslərdən nə ilə fərqlənəcək? Yəni, hansı yeniliklər rəhbərlik etdiyiniz agentlik tərəfindən peşə təhsilinə, deməli, tətbiq olunub? Çox təşəkkür edirəm. Tamamilə doğru qeyd edirsiniz. Bugündən başlayaraq ölkə üzrə 84 peşə təhsil müəssisəsinə tələbə qəbulu başlanılıb. 12 avqust tarixinə qədər bütün vətəndaşlarımız peşə təhsili almaq üçün müraciət edə bilərlər. Tələbə qəbulu artıq son illərdə olduğu kimi bu ildə onlayn keçiriləcək. Vətəndaşlar portal.edu.az saytına daxil olmaqla peşə təhsili üzrə müəssisəni seçə bilərlər. Eyni zamanda maksimum 5 olmaqla ixtisas istiqamətlərini vətəndaşlarımız seçə bilər. Bu il peşə təhsili sistemində tələbə qəbulu ilə bağlı hansı yeniliklər var? O suala cavab verərək deyə bilərik ki, ilk növbədə əlamətlər, rəqəmlər, yəni necə deyərlər, ondan ibarətdir ki, bizim qəbul planımız son 10 ildə ilk dəfə olaraq 31 minə yaxın biz qəbul planı verilir. Bu 31 min o deməkdir ki, vətəndaşların, daha çox vətəndaşın peşə təhsili almaq, səriştəli təhsil alıb, əmək bazarına tez daxil olmaq imkanı var. 31 min qəbul planının təqribən 75%-i, 23 mindən çox dövlət maliyyəsi hesabına verilir. Yəni, vətəndaşımız dövlətin maliyyəsi əsasında ödənişsiz təhsil almaq imkanı var. Eyni zamanda biz qeyd etməliyik ki, bu il peşə təhsil müəssisələrinin peşə təhsil müəssisələrinin olan bu artım həm Bakıda, həm də digər regionlarımızda müasir peşə təhsili infrastrukturuna malik müəssisələrimizdə baş verir və ümid edirik ki, bu bir çox vətəndaşımıza peşə təhsili alaraq, ixtisaslı kadr olaraq əmək bazarına daxil olmaq imkanı verəcək. Aha, bax, siz onu çox doğru vurguluyursunuz ki, yəni əmək bazarında məhz peşə təhsilinin rolunun artırılmasından söhbət gedir. Ümumiyyətlə, bax, tələbələrin, yəni abituriyentlərin müraciəti hansı qaydada həyata keçiriləcək? Yəni, Ceyhun müəllim, istərdik ki, bir daha bu barədə xatırlatma verəsiniz. Buyurun. Qəbul onlayn baş verir. Elm və Təhsil Nazirliyinin portalı olan portal.edu.az-a vətəndaş daxil olur. Əgər vətəndaş orada məlumatların doldurulması təqribən 10 dəqiqədən çox vaxt aparmır. Burada əsasən vətəndaşın əsas özü haqqında məlumat, eyni zamanda təhsil məlumatları olacaq. Bu məlumatlar yerləşdirildikdən sonra artıq sistem vətəndaşları onların ballarına uyğun, məsələn, əgər 9-cu sinifdən və yaxud 11-in sinif bitirmiş vətəndaş qəbul olursa, onların atestat balları və yaxud da yüksək texniki peşə pilləsi üzrə təhsil almaq istəyirsə vətəndaş, artıq onların Dövlət İmtahan Mərkəzinin keçirdiyi buraxılış imtahanlarında olan qiymətləri nəzərə alaraq avtomatik sistem tərəfindən yerləşdirilir. Vətəndaşlar qeyd etdiyim kimi 5 ixtisas seçə bilərlər və artıq qəbulun, dediyim kimi, 12-sinə qədər, 12 avqusta qədər qəbul prosesi başlayır və vətəndaşlarımızın bu il 136 ixtisasdan 5 ixtisas seçmək imkanı vardır. Bu, əvvəlki illərə baxanda kifayət qədər böyük artım deməkdir. Eyni zamanda biz bu il 9 yeni ixtisas üzrə ilk dəfə tələbə qəbulu həyata keçirəcəyik. Aha, bax, siz qeyd edirsiniz ki, bu il biz ixtisas sayı baxımından, ixtisasların kəmiyyəti baxımından bir artım tətbiq etmişik. Bilmək istəyərdik ki, Ceyhun müəllim, söhbət hansı ixtisaslardan gedir və təbii ki, siz bayaq da çox gözəl vurguladınız ki, əmək bazarını biz nəzərə alırıq, əmək bazarını hesablayırıqsa, o zaman yəqin ki, bütün bunlar əmək bazarının tələb və təklif prinsiplərinə də əsasən şamil oluna bilər. Bax, istəyərdik bu ixtisaslar barədə və onların rentabilliyi barədə məlumat verəsiz tamaşaçılarımıza ki, yəni abituriyent həmin ixtisası seçəndə artıq bilsin ki, müəyyən bir təhsil müddətindən sonra artıq ona bazarda, əmək bazarında ehtiyac yaranacaq. Tamamilə doğru deyirsiniz. Peşə təhsili digər təhsil pillərindən asılı olaraq ən tez müddətdə müraciət edənləri, yəni tələbələrini hazırlayıb əmək bazarına təqdim edir
və əlbəttə ki, bir il və yaxud da 4 ilə qədər olan dövr ərzində vətəndaşın aldığı bilik və bacarıqlar onun növbəti illərdə həyatına mühüm təsir edir. Biz ixtisas seçimini hər il artırmağa çalışırıq, amma yalnız kəmiyyət artımı deyil, eyni zamanda burada keyfiyyət və əmək bazarının tələbləri nəzərə alınır və hər bir yeni ixtisas təqdim edilməmiş, biz onun əsaslandırılmasını aparırıq. Yəni, nəyə görə bu ixtisasa ehtiyac var? Bunun üçün ola bilər ki, sənayedə müəyyən istiqamətlər üzrə tələblər artıb və yaxud da yeni texnoloji imkanlardan dəyişikliklərdən asılı olaraq qaynaqlanır. Biz bu il 9 ixtisas dediyimiz burada 9 hər iki, bəli, 9 ixtisasdan bir neçə nümunə deyim. Bu il biz ilk dəfə olaraq alternativ enerji qaynaqları istiqaməti üzrə 2 ixtisas təqdim edəcəyik. Peşə təhsilində həm texniki peşə, həm də yüksək texniki peşə pillələri üzrə. Bu ixtisaslardan biri günəş panelləri quraşdırıcısı və təmirçisi, digər ixtisas isə alternativ enerji qurğu və avadanlıqların istismarı ixtisaslarıdır. Bildiyiniz kimi, ölkəmiz yaşıl enerjiyə keçid edir, sürətlə keçid edir. Bu il ölkə rəhbərinin sərəncamı ilə Azərbaycanda yaşıl iqtisadiyyat üzrə həmrəylik edir. Azərbaycan dünyanın ən böyük COP29 tədbirinə ev sahibliyi edir və bu istiqamətdə aparılan tədbirlərdən biri kimi də biz yeni ixtisas hazırlamışıq. Bu ixtisas həm Bakıda, həm də bir neçə rayonumuzda təklif ediləcək və ümid edirik ki, bu Azərbaycanın yaşıl enerji keçidinin sürətli baş verməsi üçün lazım olan ixtisas və bacarıqları verə bilən bir ixtisas olacaq. Bundan başqa biz bir neçə yeni ixtisaslar da vermişik. Bunlardan biri dronların texniki xidməti və təmir üzrə texnik ixtisasıdır. Bəli, dronlar artıq yalnız hərbi sahədə deyil, həm də bir çox digər sahələrdə, o cümlədən kənd təsərrüfatı sahəsində geniş tətbiq olunur ölkəmizdə. Bunu da nəzərə alaraq biz bu ixtisası ilk dəfə veririk və əlamətdar hadisə odur ki, biz bunu ilk dəfə yalnız rayonlarda veririk. Bərdə və Cəlilabad rayonlarında, çünki burada kənd təsərrüfatı sektorunda xüsusilə dronlara böyük ehtiyac var və bu müəssisələrimizdə biz həm mütəxəssislərin hazırlanması, eyni zamanda da özəl sektorla yaxından əməkdaşlıq çərçivəsində bunu etməyi planlaşdırırıq və əlbəttə növbəti illərdə biz bu sahədə kadrları digər müəssisələrimizə də tədris etməyi planlaşdırırıq və digər istiqamətlərdən biri biz ilk dəfə olaraq nəqliyyat sistemlərinin texniki istismarı hava nəqliyyatı üzrə o istiqamətdə biz yüksək texniki peşə ixtisası veririk. Burada da məqsəd ilk növbədə Azərbaycanda inkişaf edən hava nəqliyyatı sistemi üçün lazım olan texniki peşələr üzrə mütəxəssis hazırlamaqdır və eyni zamanda biz ümid edirik ki, növbəti illərdə Qarabağda təhvil veriləcək, istifadəyə veriləcək müəssisələrimizdə də bu ixtisaslar üzrə kadrlar hazırlayacağıq. Artıq tikilməkdə olan Füzuli peşə təhsil mərkəzində biz sırf hava nəqliyyatı üzrə emalatxanamızın olmasını nəzərdə tuturuq. Digər ixtisasların nümunə kimi mən tibbi avadanlıqların təmiri və xidməti üzrə elektromexanik, suvarma maşınları və nasos qurğularının maşinisti, qida və içki üzrə mütəxəssis və digər ixtisasları misal göstərə bilərəm. Aha, Ceyhun müəllim, ötən illə müqayisə edəndə, bax, yəqin ki, sizdə təbii ki, statistikada var, daha çox abituriyentlər hansı ixtisaslara meyil göstərirdilər? Yəni, bax, bu yeni ixtisaslar bu il təbii ki, əlavə olundu, amma ötən illər ərzində abituriyentlərin daha çox, demək, maraq göstərdiyi ixtisaslarla bağlı bir statistika var mı agentlikdə? Əlbəttə var. Bizim hər il biz əvvəlki illərlə bağlı rəqəmlərə baxırıq. Müraciət olunan yerlər və ona uyğun olaraq planlaşdırmalar aparırıq. Bu ilin qəbul planı da istisna deyil. Bu ildə əvvəlki illərdə kimi bir çox ixtisaslar var ki, onlar ən çox ehtiyac olan ixtisaslardır. Məsələn, birinci yerdə aşpaz ixtisasıdır. Bəli, bu il biz, bəli, təqribən 1800-ə yaxın ixtisas qəbul yeri planlaşdırılıb. Keçən il bu ixtisas üzrə 7000-dən çox vətəndaşımız müraciət etmişdi. Biz onlardan təqribən 1500-ünü peşə təhsil müəssisələrinə qəbul edə bilmişdik. İkinci digər ixtisas elektrik qaz qaynaqçısı ixtisasıdır. Bu xüsusilə də rayonlarda ən çox ehtiyac olan maraq olan ixtisaslardan biridir. Bundan başqa bizim ənənəvi ixtisaslarımızdan olan əməliyyatçı mühasib, elektrik avadanlıqlarına xidmət və təmir üzrə montyor, eyni zamanda dərzi və digər ixtisasları göstərə bilərik. Son illərdə bizdə bir neçə yeni ixtisas var ki, xüsusilə IT istiqamətində
orada maraq artır. Bunlardan biri də qrafik dizayner ixtisasıdır ki, bu ixtisasa da böyük ehtiyac var və əlbəttə ki, peşə təhsilində ənənəvi ilk ağlımıza gələn ixtisaslar var ki, avtomobil nəqliyyatı, avtomobillərin təmiri üzrə çilingər, kompüterlərlə bağlı bir neçə ixtisas var. Burada həm sistem inzibatçısı, həm dizayner ixtisasları vardır ki, onlara da getdikcə tələbat artır. Amma bizim bayaq qeyd etdiyimiz yeni ixtisaslarla bağlı yanaşmamız ondan ibarət olur ki, adətən biz ilk ildə daha kiçik sayda qruplar açırıq. Növbəti illərdə isə digər regionlarda da bunu genişləndiririk. Məsələn, son illərdə ən çox maraq doğuran, xüsusilə də qızların maraq doğurduğu interyer dizayner ixtisası. Biz 2 il yalnız Bakı şəhərində olan müəssisəmizdə bunun qəbulunu apardıq. Artıq bu il daha 2 müəssisədə, biri Gəncə olmaqla həmin ixtisası biz şagirdlərimizə və yaxud da vətəndaşlarımızın ixtiyarına verəcəyik ki, müraciət edə bilsinlər. Aha, Ceyhun müəllim, bax siz qeyd edirsiniz ki, bu il həmin bu yeni ixtisaslar, təqdim olunan yeni ixtisaslarla bağlı məhdud bir yanaşma var. Yəni yerlər məhduddur, bu əlbəttə ki, hələ bir yoxlanışdır. Amma proqnozlarınız nədən ibarətdir? Bax siz qeyd etdiniz alternativ enerji ilə bağlı, çünki Azərbaycan doğrudan da bugün yaşıl enerjiyə keçid edir və mütəxəssislərin yetişməsinə ehtiyac var. Yəni İlkin mərhələdə gözləntilər varmı? Yəni peşə təhsili özə dövlət agentliyi tərəfindən, tutaq ki, gələcəkdə bu yerlərin məhz bu ilki qəbulu əsasən artırılması baxımından? Əlbəttə, proqnoz çox müsbətdir. Amma ilk növbədə biz nəzərə alırıq ki, bu sahədə ixtisaslı kadrlar hazırlayırıqsa, hər bir ixtisaslı kadr hazırlanması üçün burada təhsil verənlərə ehtiyac var. Yəni ki, bu sahədə təcrübəsi olan müəllimlər. İkinci maddi texniki baza, eyni zamanda bu proqram tədris etmək üçün dərs vəsaitləri və digər metodiki vasitələr. Biz bu il dediyim kimi təqribən 250-yə yaxın yerimiz var alternativ enerji ilə bağlı ixtisaslar. Biz bunu əsasən ölkəmizdə daha çox günəş enerjisi ilə bağlı infrastruktur olan rayonlara və yaxud da yaxın rayonlara salmışıq. Eyni ilə o müəssisələrə salmışıq ki, o müəssisələrimizdə maddi texniki bazamız var və eyni zamanda o müəssisələrdə biz tədrisi aparacaq ki, orada özümüz və özəl sektorla birlikdə yeni emalatxanalar və tədris necə deyərlər, imkanları yarada bilirik. Keçən il biz bu sahədə dünyada məşhur olan bir neçə ədəbiyyatın Azərbaycan dilinə tərcüməsini təşkil etdik. Yerli ekspertləri cəlb edərək modullar yazmışıq və fikrimcə bu bizə imkan verir ki, bu istiqamətdə və ölkədə bu sənaye sahəsi inkişaf etdikcə əlbəttə ki, qəbulu daha da artıracaq. Nəzərə alaq ki, Qarabağımız yaşıl enerji zonası elan edilmişdir. Bəli, biz artıq tikilməkdə olan Füzuli məktəbində bu ixtisası açacaq. Hal-hazırda layihələndirilməsini apardığımız Cəbrayıl, Ağdam və Qubadlıda da bu istiqamətdə ixtisasların olması nəzərdə tutulur və dediyim kimi bu yanaşma özünü doğrudan yanaşmadır. Kiçik miqyasda qəbul aparıb ilk ildə təcrübə toplamaq, müəllim bazasını gücləndirərək biz artıq növbəti illərdə qəbulu artıracağıq. Cəmil, qəbul bugündən başlayır. Bir daha xatırladım tamaşaçılarımıza 29 iyul tarixindən etibarən. Nə vaxta qədər davam edəcək və tutaq ki, yerləşdirilmədə hər hansı bir tutalım narazılıq olarsa yaxud abituriyentin istəyinə əsasən ixtisas dəyişmə imkanı bu hallara yol veriləcəkmi? Qəbul bugündən ayın 12 avqusta qədər davam edir. Adətən bizdə birinci mərhələ əsas mərhələdir. Birinci mərhələdə bütün yerlərə müraciət olunur və yerləşdirmə aparılandan sonrakı mərhələdə, ikinci mərhələdə elan edilir. Artıq boş qalan yerlərə vətəndaşlarımızın müraciət etmək imkanları olacaq. Və əlbəttə ki, bütün proses boyunca əgər vətəndaşlarımızı hər hansı bir sualı olarsa və yaxud da hər hansı bir məsələ ilə bağlı aydınlıq gətirmək istəyəcəklərsə, həm bizim qaynar xəttimiz, həm də digər informasiya sosial media üzərindən olan səhifələrimizdən biz həmişə o sualları cavablandırmağa hazırıq. Ümid edirəm ki, daha çox vətəndaşımız bu il peşə təhsilinə müraciət edəcək. 12 avqusta qədər birinci mərhələdir. Bəs ümumilikdə proses nə zaman yekunlaşacaq və son nəticələr nə zaman elan olunacaq? 12 avqusta qədər birinci mərhələdir. Birinci mərhələdə müraciət edənlər əsasında qruplar formalaşır, yəni yerləşdirmə aparılır. Artıq ikinci mərhələdə boş qalmış yerlər çıxarılır. Amma eyni zamanda dediyim kimi hər hansı bir vətəndaşların müraciətləri olursa, onlara istənilən vaxt
biz tərəfindən baxılır, həmən baxılır. Ceyhun Məlim, bax, siz peşə təhsili üzrə dövlət agentliyinə rəhbərlik edirsiniz və ümumiyyətlə, ölkəmizdə peşə məktəblərinin şəbəkəsinin genişləndirilməsi, siz bayaq qeyd etdiniz işğaldan azad olunmuş əraziləri, amma ümumilikdə Respublika üzrə peşə təhsili, deməli, təhsili ilə məşğul olan məktəblərin fəaliyyətinin genişləndirilməsi ilə bağlanan addımlar atılır bugün. Çox vacib sualdır. Peşə təhsilinin, keyfiyyətli peşə təhsilinin verilməsini labud edən şərtlərdən biri də məhz maddi texniki baza və infrastrukturdur. Hal-hazırda agentliyimizin tabeliyində 78 müəssisə var. Ümumilikdə ölkədə isə 84 peşə təhsil müəssisəsi var. 84. Bəli. Son illər ölkəmizdə bir neçə müasir peşə təhsil müəssisəsi tikilib. Bu peşə təhsil müəssisələrini həm Bakıda, həm regionlarımızda xüsusilə qeyd etmək istərdim. Bərdə, Cəlilabad, Qəbələ və Gəncədəki olan infrastrukturu qeyd etmək olar. Hal-hazırda bizim bir neçə rayonda da peşə təhsil müəssisələri tikilir. Amma bunlar kifayətdirmi? Xeyr. Çünki biz ölkədə həm Bakıda, həm regionlara baxsaq, ali təhsil və orta təhsilə getməyən 9-cu və 11-ci sinifi bitirən vətəndaşlarımızın demək olar ki, 10-25% peşə təhsil müəssisələrinə müraciət edib yerləşdirilə bilər. Bizim fikrimizcə infrastruktur genişləndirilməlidir. 2022-26-cı illər sosial-iqtisadi inkişaf strategiyasında 8 müəssisənin tikilməsi nəzərdə tutulur. Artıq bunlardan, bəli, üçüncüsü bu il istifadəyə veriləcək. Deməli, növbəti illərdə eyni zamanda 8 müəssisənin Qarabağda 2026-cı ilin sonuna qədər tikilməsi planlaşdırılır. Amma bundan əlavə bizim bir çox rayonlarımız var ki, orada bizim daha geniş peşə təhsil müəssisələrinin tikilməsinə ehtiyac var. Bizim araşdırmalarımız göstərir ki, əlavə 30 min tələbənin yerləşdirilməsi üçün növbəti 5 ildə əlavə 20 müəssisənin tikilməsinə də ehtiyac vardır ki, biz ölkəmizdə peşə təhsilinə olan ehtiyacı ödəyə bilək. Cəmən, və son olaraq, bax, bütün bu mərhələlər sona çatdıqdan sonra, əlbəttə ki, bunu tamaşaçılar da bilir, ərzəçilər, amma hər halda xatırlatmaq yerinə düşərdir ki, nəticələrlə necə tanış olacaqlar, bu çox vacib bir məsələdir. Yəni, nəticələr necə təqdim olunacaq, resurslar və digər mənbələr barədə istəyədiyim məlumat verəsiniz. Vətəndaş portal.edu.az-a müraciət edir, orada şəxsi kabinet yaradır və şəxsi kabinetdə artıq onun qəbul olunması ilə bağlı məlumatlar ona qəbul prosesi bitdikdən sonra çatacaq. Həmin portal vasitəsilə? Bəli, bəli. Sırf portal vasitəsilə burada artıq fiziki kontakt, hər hansı bir yerə getməyə ehtiyac yoxdur. Bu olduqdan sonra artıq sentyabrın əvvəlində vətəndaşlara sənədlərini qəbul olduqları peşə təhsil müəssisəsinə aparılması xahiş olunacaq və artıq sentyabr ayının 15-dən də peşə təhsil müəssisələrində tədris başlayacaq. Ceyhun Məlim, təşəkkür edirik studiyamıza gəldiyinizə və vacib sualları cavablandırdığınıza görə minnətdarıq bir daha. Mən təşəkkür edirəm. Bir daha xatırladırıq ki, bugün, yəni iyul ayının 29-dan etibarən Azərbaycan Respublikası ərazisində fəaliyyət göstərən peşə təhsili müəssisələrinə tələbə qəbulu prosesi başlanır və bayaq da elə burada qeyd olunduğu kimi birinci mərhələ avqust ayının 12-sinə qədər davam edəcək. Və elə peşə təhsili müəssisələrinə qəbul, bundan irəli gələn məsələlər, eləcə də peşə təhsili üzrə Dövlət Agentliyinin perspektiv planları ilə bağlı sözü gedən qurumun direktoru, yəni Peşə Təhsili üzrə Dövlət Agentliyinin direktoru Ceyhun Kərəmov suallarımızı cavablandırdı. Salamat qalın.